Azərbaycan tezliklə Brüsseldə keçiriləcək üçtərəfli görüşə hazırdır. Bu barədə prezidentin köməkçisi Hikmət Acıyev X hesabındakı sosial şəbəkədə yazıb. Azərbaycan Avropa İttifaqı Şurasının prezidenti cənab Şarl Mişelin iştirakı ilə aparılan Avropa İttifaqı Azərbaycan və Ermənistan formatında üçtərəfli Brüssel prosesini və regional sülh gündəliyini dəstəkləyir. Bu mənada Azərbaycan sülh müqaviləsi daxil olmaqla bir çox sülh təşəbbüslərinin müəllifidir deyə o əlavə edib. Prezidentin köməkçisi həmçinin bildirib ki, Azərbaycan həm də Ermənistanla münasibətlərin normallaşdırılması prosesi, eləcə də sülh müqaviləsi danışıqları üzrə birbaşa və ikitərəfli dialoqun danışıqların tərəfdarıdır. Fürsətdən istifadə edərək İspaniyadan olan həmkarlarımızı və dostlarımızı Avropa Siyasi Birliyinin Granada'da keçirilən toplantısının uğurlu təşkili münasibəti ilə təbrik edir və onlara ev sahibi ölkə kimi Ermənistan-Azərbaycan dialoquna töhfə vermək niyyətlərinə görə təşəkkür edirəm deyə Hikmət Acıyev qeyd edib.